Bu yaxınlarda bir qrup Güneyli İnsan Hüquqları fəalı Cenevrədə BMT-nin İnsan Haqları Şurasının iclasında iştirak edib. Müzakirələrin diqqət mərkəzində İranda etnik azlıqlar, o cümlədən azərbaycanlıların hüquqlarının müdafiəsi məsələsi olub. Tədbirdə iştirak edən Güneyli İnsan Haqları fəalı Simin Səbri Skype vasitəsilə studiyamıza qoşulur. Simin xanım, BMT-də müzakirələr necə keçdi və hansı məsələlər ətrafında müzakirələr aparıldı? Xoş gördük ki, Dilşad xanım bir də. Birinci mən bunu deyim ki, 18-ci və 19-u idi. Hər iki gün Cenevrə Universitetində görüşlər oldu, amma ikinci gün, yəni 19 mart, öğlədən sonra, yəni yeməkdən, nahar yeməyindən sonra biz BMT-nin binasında görüşdük artıq və o zaman Əhməd Şahid və Şirin xanım, Döktür Şirin xanım ibadində təşrifi var idi. Bu görüşlər əslində, necə ki, adından da bəllidir və şəkillərdə gördüyünüz titrlərdə də var, dialogdur. İranda yaşayan etnik qruplar, ya millətlər, ya milliyyətlər, indi orada da adı çox danışıldı, bu müzakirə mövzularından biridir. Onların durumu İranda və onların haqları barəsində idi ümumiyyətlə. Birinci, biz bu əqəliyyətay qomi fars dilində deyilirdi bunların, bu millətlərin, qeyri-fars millətlərin adı ki, biz təxminən bütün millətlərin nümayəndəsi ona etiraz elədilər. Ona görə ki, əqəliyyətay qomini biz dominant millətin ya qomun deməli aşağılayıcı adı bilirik özümüzə. Hər halda, amma bu belədir getdi. Deməli, biz bunu qəbul eləmədik. Birinci, kim əqəlliyyətdir, kim əksəriyyətdir bu ölkədə? Hələ heç bir statistik yoxdur, yəni yeni bir statistik illər boyu, xüsusən İslam Cümhurisi iş üstə gələndən sonra. Və bu da ki, bunlar qom adlanır. Deməli, halbuki İranın bütün qonşularında ölkələr vardır ki, bu onların dediyi qomların devləti var və orada millətlər adlanır. Və ümumiyyətlə, onun yerinə mən müsahibəm dedim də sizinlə danışa-danışa qeyri-fars millətlər sözünü tərcih edəcəyəm. Deməli, burada Azərbaycan türkləri var idi, Əl-Əhvaz ərəbləri var idi, Kürdistan kürdləri, Bəlçistan bəlçuları və Türkmənsərlər türkmənləri və hətta din azqının arxılanı, deməli, İran bahaylərinin də nümayəndələri var idi, hətta Beyxanın bahayı Hindistandan da bunların haqlarının müdafəsində orada iştirak edirdi. Maraqlı buydu ki, ən maraqlısı bu ki, fars millətindən ya qomundan ki, orada BMT-nin vəkilləndiyini əslində farslar da İranda bir qom kimin tanıdıqlarını bələtdi. Oradan heç nümayəndə yox idi. Biz bunun illətini bilmədik. Ayə dəvət olmamışlar çünki bu konseptə uymurdular və ya ki, dəvət olmuşlar, gəlməmişlər üçün özlərin belə problemlərə deməli, bağlı bilmirlər. O yüzdən idi. Biz bilmədik. Hər halda bu millətin deməli belənsi bir problemlə uğraşmasını İranda bir cür etiraf idi. Deməli, Azərbaycan tərəfindən 5 nümayəndə var idi ki, dəvət olunmuşdular. Mən çox fəqət üzdən sadalayıram o şeylər ki, o məsələlər ki, biz onlara toxunduq. Birinci, Azərbaycan millətinin durumunun etnik baxımından milli, kültürəl haqları, dil haqları rabitəsində durumunu İranda izah etdik onlara. Yerdən olan suallara cavab verdik və sonra BMT konvensiyalarına qəbul etdiyi deməli maddələrə əsasən haqlarımızı tələb etməyə çalışdıq. Xüsusən son zaman 21 fevral ayında tutulan və onlar ki, ancaq kampaniya keçirmək istəyirlər, ana günündə İranda tutuqlandılar. Əli Rza Fərşi o cümlədən bu kampaniyanın aparıcısı idi. Onun haqqında söhbət elədik və çoxlu raporlar verdik həm Döktür Əhməd Şəhidə və həm Döktür İbadiyə ki, bunları ilətsinlər Birləşmiş Millətlərinə. Bu, Azərbaycan qrupunun deməli fəaliyyətlərindən idi. Çox qısa başlıqdan desək. Simin xanım, sessiyanın iclasında Nobel Sülh Mükafatı laureatı Şirin İbadi ilə də görüşmüsünüz. Şirin İbadinin İranda azərbaycanlıların hüquqlarının müdafiəsi məsələsi ilə bağlı fikirlərini bilmək istərdik. BMT-nin iclaslarında Şirin İbadi məsələ ilə bağlı hansı fikirlər söylədi? Birinci, mən sizə bunu deyim ki, biz Azərbaycan türkləri olaraq çox sevindik ki, özəl ortamlarda və ya fasilədə Şirin xanım İbadi ilə görüşdə bizimlə öz və bizim ana dilimizdə, türkçü dildə danışdı və bizə çox fəxr edir ki, bir sülh Nobel mükafatı laureatı bir xanım hər halda orada bizlə ana dilində danışır ki, əslində elə bu məsələlər barəsində də biz orada müzakirə edirik. Baxın, çox qısa Mahmud bəy Bilgin bizi Azərbaycan deməli türklərini
orada təqdim edən, dəvət olunmuş milli fəallardan biri idi və o bir soru yönətdi Şirin xanım Əbadiyə və orada bəlkə mən elə bunun tərcüməsi Şirin xanım fars dilində dedilər sizə desəm, sizin əlinizdə gələr ki, onun mövqeyi nə idi bizim durumumuza İranda. Mahmud bəy soruşdu ki, bu son zamanlar tutuqlamalar var, baskılar var milli fəallara ki, ancaq öz hüviyyətləri, yəni öz identitetləri və milli etniklərini İranda deməli saxlamaq istəyirlər, onları cənnətmək və o ana dilində deməli onları yaratmaq və o dildə özlərini təmsil etmək istəyirlər, yaşamaq istəyirlər. Siz buna necə baxırsınız? O xanım buyurdular eynən sözlərindən. Nəinki başqa etniklər, hətta Azərbaycan türk dili İranda qadağandır, hətta restoranlarda və milli və ümumi məkanlarda da yerlər, adların qoyulmasına, uşaqların doğulub onların türkçə ad verilməsinə İran türklərində deməli sınırlanmalar var. Onlar icazə verilmir və gərək fars adı olunsun. Sonra bu məsələni, yəni milli haqları dövlət istəyərək bunu təhlükəsizlik məsələsinə bağlayır və ona görə də tutuqlamalar baş verir. Sonra keçən rejimdən bu yana gedir, yəni hətta şah dövründən bu yana gəlir bu Azərbaycan türklərinin hekayəsi və uzun bir hekayədir. Şirin xanım buyurdular. Sonra dedilər, biz xaricdə olanlar gərək olduqca onların, tutulanların və fəalların səslərini ucadan duyuraq. BMT ilə deməli sıx işləyən insanlara, o cümlədən Əhməd Şəhid ki, deməli biz İran azlıqlarının və insan haqlarının İranda təmsil edir, BMT-yə yansıdır. Onunla kətbən olsa görüşlər zamanı diyaloq, deməli raportlarımız olsun. Şirin xanım çox gözəl bu cümlə ilə sözünü bitirdi. Bir tək iş görməməlisiniz, o da budur ki, sükut eləyəsiniz. Məncə siz öz sualınızın cavabını bu gözəl cavabda Şirin xanım tərəfindən gəldi, bizə aldınız. Simin xanım, bu görüşlərin, bu müzakirələrin hansı nəticələr verəcəyini düşünürsünüz? Əslində biz çox razı gəldik görüşlərdən. Baxın, Cenevrada, yəni Cenevra Universitetində iclasdan qabaq bir yığıntı oldu, yəni biz bir yerə toplana bildik və orada Mark Latimer adında bir Minority Rights Groups International ki, bir dənə NGO-dur və əslində yansıdır azlıqların haqlarını BMT-də çox gözəl bir hüquqdan kimi bizə çox gözəl məlumatlar verdi. O 5 əsas haqqı saydı bizə. Ki, mənə ikisi çox önəmlidir burada deyim, çünki vaxtımız yoxdur. Və o da bildir ki, bir, BMT-nin təyin etdiyi, qərar verdiyi maddələrə görə heç bir insanın təbiz olmağa deməli, heç bir səbəbi yoxdur. Təbizi qəbul etməməlisiniz. Bu başlayır dəri rəngindən, dilinizdən, kültürünüzdən, sınıfınızdan, yəni aid olduğunuz təbəqədən, tacinsiyyətinizdən. O yüzdən siz adın özünüzü nə təriflisiniz, tərifləyin, qom desinlər, millət desinlər, etnik desinlər, nə sizə, heç bir mənsubiyyət bunların BMT-yə görə sizin haqlarınızı sizdən almır. Və sonra ikincisi, ən çox mühüm haqq idi, bu da ölkələr və dövlətlər daxilində özün qətərasını təyin eləmə haqqıdır ki, BMT bunu tanıyır və Mark Latimer bunu iki formada təriflədi. Bir var, öz müqəddəratını təyin etmə daxili, yəni yaşadığınız ölkə və müdiriyyəti altında olduğunuz devlətin daxilində və bir də xarici müqəddəratını təyin etmə haqqı. 5 əsas haqqa dayandı və bizdən xahiş elədi ki, öz istəklərimizi hüquqlaşdıraq və maddələrə, yazılmış maddələrə bağlayaq və oradan səsimizi duyuraq. Ən önəmlisi dedim, dövlətlər daxilində öz müqəddəratını təyin etmə haqqı idi. Ki, bu, o ağa hətta farslarda bir qom saydı, əgər bizə qom deyilir, millət saydı, bizə millət deyilir və deyir, hansı qomun dominant olub, hansı qom onun deməli məhkum olunan asılı olmayaraq bütün millətlərin haqqı var ki, yaşadığı ana ölkələr, ana deyirlər yurtlarında, məsələn Cənubi Azərbaycan bizim üçün özlərini idarə etmə icazələri olsun. Və buna görə bizə çox gözəl öz təcrübələrindən faktlar anlatdılar ki, mən burada cüzdiyyətinə getmirəm. Və bir də həmin universitetinin müəllimi olaraq xanım Edith Kuro çox gözəl bir Bask kimi, Fransız Bask kimi ki, orada azlıqlarda o da öz təcrübələrini bizim paylaşdı. Və hansı bizə bir sürü tipslər verdi, bir sürü önərilər verdi ki, necə öz mübarizəmizi çox gözəl kanallar içində, çərçivələr içində yönətə bilərik.
Biz çox məmnunuq bu müzakirələrdən. Ona görə ki, ən mühümü budur ki, biz eləyə bildik ki, beynəlxalq təşkilatlar öz səsimizi duyuraq, onlar da eşitsinlər. İkincisi, onlar çoxlu məlumat aldılar bizdən. Biz verdiyimiz raportlara əsasən İslam Cumhuriyyəsinin eləyə bilərlər, qarşılarına qoysunlar və desinlər, bunlara cavab desiz, nə haqqından, bu özbaşınalıq nədir, təcizə və dustaqlıqlara, tutulmalara, insanları işgəncələməyə qalxırsınız. O zaman ki, bunların insan haqlarıdır, öz ana dillərində, öz kültürlərində yaşasınlar, istədiyi kimi onda təhsil alıb və uşaqlarını istədikləri kültürdə böyütsünlər. Və bir də budur ki, biz fərqli qruplarla da görüşdük, bir Azərbaycan qrupu olaraq, 5 mən saydığım qruplarla görüşdük və bu çox pozitiv idi. Ona görə ki, biz bir-birimizi daha çox anladıq və gördük nə qədər ortaq işlərimiz var və gələcəyə də bu görüşlərin əməkdaşlıqlarını sıxlaşdırma planlar tökdük ki, yenə sizin proqramınızdan kənarda və ya bəlkə işarə eləməsəm onlara daha yaxşıdır. Amma biz çox pozitiv ayrıldıq bu görüşdən. Çox sağ olun Semin xanım, təşəkkür edirəm müsahibəyə görə. Sağ olasınız, siz də sağ olun.